Qeydiyyatda olduğumuz tibb müəssisəsi və ya ailə həkimini dəyişə bilərikmi? Maraqlı sualdır. Ümumiyyətlə, həkimlər sağlamlığımızın keşikçiləridir. Lakin bəzən elə olur ki, həkimin və ya tibb müəssisəsinin xidmətindən narazı qalırıq və istəyirik ki, həmin həkimi ümumiyyətlə qeydiyyatda olduğumuz tibb müəssisəsində bizə aid olan ailə həkimini dəyişək. Bu mümkündürmü? Bax, bu sualı araşdırmışıq. Ölkəmizdə 2021-ci ildən etibarən icbari tibbi siğorta tətbiq olunur. Bir qayda olaraq, siğorta olunan vətəndaşlar həm xidmətlər zərfinə daxil olan xidmətlərdən, həm də yaşadığı ərazi üzrə ailə həkimindən yararlana bilərlər. Bəs bundan razı qalmayan şəxslər ailə həkimini dəyişə bilərmi? Ailə həkimi əvvəllər tanıdığımız sahə həkimi terapevti və sahə həkimi pediatrıdır. Vətəndaş ailə həkimini seçməkdə və məhdudiyyət qoyulmadan dəyişməkdə sərbəstdir. İl ərzində istənilən sayda ailə həkimini dəyişmək mümkündür. Sığorta olanlar təkcə ailə həkimini deyil, qeydiyyatda olduqları tibb müəssisəsini də dəyişə bilərlər. Vətəndaş təhkim olunduğu, yəni qeydiyyata alındığı tibb müəssisəsini, poliklinikanı və ailə sağlamlıq mərkəzini il ərzində yalnız bir dəfə dəyişə bilər. Təhkim olunuruq poliklinikaya və ailə sağlamlıq mərkəzinə. Amma çox profilli xəstəxanalara istənilən ərazimiz üzrə olmasın, hər hansı bir yaxın ərazidə yerləşmirsə, kənarda yerləşirsə, müraciət edə bilərik. Yəni, Bakı şəhərində yaşayan əhali rayonlarda sərbəst şəkildə çox profilli xəstəxanalara müraciət edə bilər. Eləcə də əksinə, rayonda yaşayan vətəndaşlarımız Bakıya yaxınlaşaraq çox profilli xəstəxanalara müraciət edə bilər. Tibb müəssisəsi və ailə həkimi ilə bağlı narazılığı olanlar İcbari Tibbi Siğorta Agentliyinin 1542 çağrı mərkəzinə və sosial şəbəkə hesablarına müraciət edə bilərlər. Günel Məmmədyarlı, Cavidə İlhamoğlu, ATV Səhər.